Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Ümid edirəm yaxşısınız. Bizim bugünkü 5-ci dərsimiz Ümumi Tarix 6-cı sinfdən Qədim Şumerlər dərsi olacaq. Uşaqlar hər halda bunu e, bilə bilərsiniz. Yəni burada mən izah verməyə ehtiyac yoxdur. Sadəcə 1 dəqiqə sizə qeyd eləyim ki, deməli e, qədimdə Şumerlərin yaşadığı məs e, ərazisi Mesopotamiya adlanırdı. Mesopotamiya Yunanca iki çayrası deməkdir. Buraya türk dilli xalq olaraq Şumerlər Mərkəzasiyədən Valtay dağlarının ətəklərindən 7-ci-6-cı əsrlərdə gəlmişdi. Şumerlər 3-cü minillikdə əvvəllərində şəhər dövlətləri yaratdı, buraya daxil idi Ur, Uruk, Kiş, Eridu, Lagaş, Lagaş, Ummani, Pur şəhərlər daxil idi. Şumə şəhər dövlətlərini ən adlanan kahin idarə edirdi. Hökmdarlar meydana gəldi bir müddət sonra Şumə şəhər dövlətlərində. Bunu isə digər hökmadarlara isə Ensi və ya Lugal deyirdilər. Miḫ yazını kəşf elədilər. E Sumerlilər e eyni zamanda e bilm 3-cü miniliyin əvvəllərində. Sonra Şumirlər sənətin müxtəlif sahələri ilə məşğul olurdular. Ə, deməli, dolusluq və memarlıq sənət yaxşınıqışaf eləmişdi. Deməli, zikurat tipli zikuratlar tip e deməli tikirdilər onlar. Zikuratlar görürsüz. 3 deməli 3, 5, 7 mərtəbəli ə, pilləli məbədlər idi bu zikuratlar. Bundan da daha çox həmadisnəni müşahidə etmək üçün istifadə edirdilər. Ən sonda e, bildiyimiz kimi burada silahqayrımı və zərgərlikdə yaxşı inkişaf elmişdi. Şumerlərdə dama oyununun ilk nümunəsi olan lövhələr yaradılmışdı. Sonradan şumerlər maraqlı məzmuna malik olan əfsanələr və rəvayətlər də yaratmışdılar. İndi keç dəlaq deməli Şumer şəhər dövlətlərinə aid olan test suallarına, yəni tapşırıqlara. Sual 1. Cənubi Mesopotamiya türk Şumer şəhər dövlətlərini xəritədə göstərin. Aha, xəritədə göstərək, deməli Gör görürsüz. Aha, deməli. Belə yaxınlaşdıraq xüsusi olaraq. Sizə zəhmət olmasa belə. Aha. Deməli uşaqlar hər halda nipuru görürsüz. Belə eləyim, üstünə xətt çəkirəm nipur. Laqaş, bu biraz böyük oldu. Laqaş əreto umma görürsüz sonra bu şəhər Ur şəhəri və digər şəhərlərdir. Onda siz deməli görürsüz. Bu sələrdə isə Arbelə şəhəri falan Asur dövlətinin deməli şəhərləridir. Nəysə bu xərtiyə əsaslanaraq mən sizləri deməli göstərdim. Deməli Uru göstərdim, Nippuru göstərdim, Ummanı göstərdim, Laqaşı göstərdim. Erodu şəhərini göstərdim. Deməli beş şəhəri sizlərə göstərdim. Sual 2. Mesopotamiyada və Misirdə yazı müqayisəleyin. Deməli Misirdə yazı 4-cü minlikdə dövlət yarandıqdan mədanə gəlmişdi. İlkin olaraq şəklili yazı idi bildiyimiz kimi. Sonradan hansı hıroqlif yazılar yaranmağı başlamışdı o da nə vaxt 3-cü minlikdə. Qədim misirlərdə hieroglif 3-cü miniliyin əvvəlləri, təbii ki, deməli onda e, misirlərin yazı hieroglif olmuşdur, 3-cü minilikdə yaranmışdı. E, iç xiyası isə şəkil yazısı olmuşdur misirlərin, aha. İndi isə keçsələk Şumerləri, Şumerlərin deməli mix yazı növünü kəşf edəmişdilər 3-cü miniliyin əvvəllərində və bundan sonra da Akkadlar, sonra Babillər və digər dövlətin nümayəndələri, yəni dövlət tayfaları İx yazım şümərlərindən məməlisəmişdilər. Sual 3. Zikuratların hansı məqsədlərlə inşa edildiyini müəyyən edin. Səma cisimlərini müəyyən etmək üçün onlar 3, 5, 7 mərtəbəli deməli zikuratlar tikirdilər. Deməli, doğru cavab səma cisimlərini müşahidə etmək üçün. Sual 4. Şumir və Misir memarlığının xüsusiyyətləri haqqında danışın, uşaq. Şumir memarlığında daha çox ıslaq qayırma Eyni zamanda memarlıq, sənətkarlıq inkişaf eləmişdi. Buna nümunə olaraq da onlar zicurat tipli məbədlər inşa edirdilər. Bu isə daha çox elmi, elmə tövə vermək üçün, üzərimiz kimi gilsinləri izləmək üçün. Amma memarlıq, e, deməli, memarlıq Misirdə necə inkişaf eləmiş? Misirdə həm elm üçün inşa eləmişdi, həm də ki, hökmədarların güdrətini artırmaq üçün. Biz bildiyimiz kimi gizli sərdaqbələr var idi. Eyni zamanda piramidalar vardı Misirdə. Hətta 2-ci Ramsesin 24 metrlik heykəli var Nubiyada və s. və s. Biz bir daha şahid olduq ki, hər iki dövlətin mədəniyyəti xeyir şəkildə inkişaf edəmişdi. Sual 5: Zaman oxunda verilmiş tarixlərə aid mühüm hadisələri qeyd edin. Eramızdan əvvəl 7-ci, 6-cı minilliklər nə oldu? Deməli, 7-ci, 6-cı minillikdə türk dilli xalqlar olan Şumerdlər Altay dağlarının ətəklərindən mərkəzi, deməli, mərkəzi O, deməli, Mesopotamiya çiçələdilər. Belə. Eramızdan əvvəl 3-cü minilliyin əvvəlləri. Bəs burada nə oldu? 3-cü minilliyin əvvəllərində isə deməli, 2 hadisəni qeyd edə bilərsiz. Birincisi Miqyasın övrünün kəşf olunmasıdır Şumerlər tərəfindən. Və ya xod Şumer şəhər dövlətlərinin yaranmasıdır. Belə dəyərli izləyicilər, ümid edirəm bəyənmiş olarsınız. Və burada son olaraq Şumer mədəniyyəti haqqında təqdimat hazırlayım mövzusu var siz də bunu internet resurslarından istifadə eləyərək özünüzün biliyinizin inkişafı üçün axtarmalısınız. Sağ olun, salamat qalın, gələn dərslərdə görüşərik. Hələlik.